Salam hörmətli tələbələr. Mən Məmimisalya Abbasaliyeva. Bildiyiniz kimi karantin dövründə onlayn dərslərimiz davam edir. Onlayn dərslərimizə qoşulmaq istəyirsinizsə, Məmimisalya Abbasaliyevaya mobil nömrəmiz 055 708 48 22 əlaqə saxlayıb onlayn dərslərimizə qoşula bilərsiniz. İndi isə mən sizə Uşaqlarımızın çətinlik çəkdiyini. Hətta son dövrlərdə səhv hatırlamuramsa 2 3 indi ki, miq imtahanlarında rast gəldiyimiz perfect forms of the modal verbs ə, mövzumuzu başa salmaq istəyirəm. Uşaqlarımız çətinlik çəkirdi. Çünki nə butret dövrümüzdə, nə master dövrümüzdə ə, biz bu mövzuya rast gəlməmişik. Ona görə də qərara gəldim ki, bu mövzu ətrafında sizə az da olsa məlumat vermiş olum. Deməli, the perfect uh, forms of the modal verbs nadir. Bildiyimiz əvvəlki modal fellərimiz var idi ki, can, could, may, might, should, must, need to və s. ən kimi. Onların üstünə have və verb 2-ci gətirməklə düzəlir. Əvvəllər məsəl üçün biz dedik ki, I must go. Burdu isə deyəcək, I must have gone. Uh, I should go, I should have gone. I can go, I can have gone. Və s. ən ikinci formasında Düzəli. Demə strukturumuz nədir? Mudafəilimiz haveimiz və partisipolumuz toumuz. Yəni verb içimiz. Bu arada xatırlatmaq istəyirəm ki, bu have formamız heç bir zaman had və ya has ola bilməz. Həmişə have formasında olmalıdır. 1-ci növbədə mən sizə must have verb 3 formamızdan danışmaq istəyirəm. Must have verb iç formamız nədir? Bu formamız keçmişdə baş vermiş Bir hadisənin mövcudluğundan qəti şəkildə əminiksə istifadə edirik. Əgər bir hadisə olubdusa və biz ondan əminiksə must have və verb içimizdən istifadə edirik. Gəlin bir nümunə üzərində aparaq. Ə, deyirəm ki, şəkildə də gördünüz kimi telefonda görürsünüz ki, bir insan, bir iş adamı evindən arxadan bıçaqlanaraq, kürəyindən bıçaqlanaraq öldürülüb. Və ə, ekspertlər gəlir ev, ə, evə və aparırlar ki, nümunələr götürürlər ki, bu cinayət işi olmuş olmalıdır. Yəni kimsə tərəfindən öldürülmüş olmalıdır. Hardan bildik kimsə tərəfindən öldürülür? Çünki kürəyindən bıçaqlanıbdı. Düzdürmü? Artıq biz əminik ki, bu kimsə tərəfindən öldürülüb. Yəni ki, öldürülmüş olmalıdır. Bu zaman nə deyirik? He must have been murdered. O öldürülmüş olmalıdır. Deməli must have verb-i nə idi? Bir şey haqqında qəti şəkildə əmin isə must have verb-çimizdən istifadə edəcək. Qatıldatmaq istəyirəm ki, must have verb-çimizin inkarı mustn't have verb-ç formamız deyil. Must have-imizin inkarı could və ya uh, can't have verb-iş formamızdır. Bəs can't-lan could have verb-iş formamız nədir? Bir şeyin olmadığından əmin iksə biz bu, bu formamızdan istifadə edirik. Masta necə olduğundan əminik. Bu zaman isə olmayanda əminiksə istifadə edəcək. Məsəl üçün yenə də ən nümunə zərindən götürək. Məsəl üçün si televizorda baxırsınız ki, bir insan öldürülüb kürəyindən bıçaqlanıb. Deməli bu qətil hadisəsidir də. Yəni bunu kimsə öldürüb də. Arxadan əgər bıçaqlanıbsa, bu öldürül özü özünü öldürməyib. Yəni sui-gəst deyil. Düzdürmü? Çünki insan özün kürəyindən bıçaqlaya bilməz də. Demə bu sui-gəst deyil. Sui-gəst olmadığına əminiksə, biz deyirik ki he can't have committed suicide. O özünü öldürmüş olmamalıdır. Yəni özünü öldürə bilməz də kürəyindən bıçaqlandığı üçün və ya cult have-in formasından deyə bilərik. He couldn't have committed suicide case formasında deyə bilərik. Can't, can, could have-in heç bir bir-birindən fərqi yoxdur. Hər ikisi də must have verb-ün formamızın inkarı kimi götürülə bilər. Hər ikisi də keçmişdə baş verən hadisələrimizdən gedir. Çünki bizə can'la cut formasına baxmırıq. Biz ordakı have formasına baxırıq. Ya, have been istəmin olduğuna görə artıq keçmişdədir. İndi isə biz baxırıq may və ya might could have formamıza. Bəylərlər could-un təbii keçmişdə, indi isə could have keçəcək. Burda nədən söhbət gedir? Bu formanı keçmişdə bir şeyin mövcudluğundan daha as as əmin olduğumuz zaman istifadə edirik. Yəni bəlkə bir ehtimal elə olmuşdur, bəlkə nə bilim perhaps sözümüzlə, maybe sözümüzlə əvəz edə bilərik. Yəni perhaps bəlkə, maybe bəlkə, bəlkə elədir də. Yəni ki, ə, yenə də ən nümunə üzərindən gedək. Televiziyada görürsünüz ki, bir iş adamı kürəyindən bıçaqlanıb. Siz də deyirsiniz ki, A member of his family may have killed him. Veyə a member of his family might have been killed him. Veyə a member of his family could have killed him. Yəni onun ailəsindən biri öldürmüş ola bilər. Dəqiq deyil, amma ihtimal. bir ehtimal. Bir ehtimal ilə olmuş ola bilər. Yəqin ki, nümunələrimizdən də ə, gördünüz ki, hər üç formanı da eyni vəziyyətdə işlədə bilərik. Deməli, may, might, could still have nay bildirirdi. Bir şeyin olduğundan daha az əmin olduğumuzda istifadə eləyirik. Bəs may not might not have nay bildirir. Bir şeyin varlığına az əmin olmadığımızda, yəni bir fon form bu formanın keçmişdə bir şeyin olmadığından, yəni bir şey hadisə baş verir və biz həmin hadisənin olmadığından daha az əminik. Məsəl üçün gəlin baxaq. A member of his family may not have killed him. A member of his family might not have killed him. Yəni onun ailəsindən biri öldürmüş olmamalıdır. Yəni bir ehtimal belə olmamalıdır. Mən belə fikirləşirəm, dəqiq deyil. Deməli must have dəqiqidir. Could have də dəqiq, couldn't have də dəqiqdir ki, yəni elə deyil. May have nə bildirirdi? Dəqiq deyil. May not nədir? Dəqiq deyil amma sadəcə nöqtə təbii ki, inkarlıqlarımız var. İndi isə biz should have verb formamızı öyrənirik. Görüldüyü kimi should have formasının ə, əksik, yəni ümumiyyətlə bura deyim ki, should have formamızı biz ought to have formamızla da əvəz eləyə bilərik, heç bir fərqi yoxdur. Ə, cümləyə verdiyi məna lazımlı və ya müsbət bir vəziyyət vardı, amma olmadı ibəyə reallaşmadı. Yəni bir şey olacağıdı, amma olmadı. Amma burada bir müsbətli müsbət məna var. Yəni yaxşı bir şey var. Yenə deyirəm, şudul ilə də, otu ilə də əvəz eləyə bilərik. Məsəl üçün gəlin bir nümunə deyim sizə. Deyirəm ki, ehm you shouldn't have eaten so much sweets. Nə dedim mən? O qədər şirniyyat yeməməli idin. E İstəyirsinizsə burada da bir və inkarımıza və ya təsdiqimizə baxaq. Baxın, bir should have-lə bir shouldn't have-lə bir nümunə deyim sizə. Ə, e, should have-imizlə nümunəmizi deyək. You should have taken the job. Sən işi qəbul etməli idin. Yəni ki, sən bu işi qəbul etsəydin sənin üçün yaxşı olaca idi. Yəni, Gəlsən bunu etməli idin, amma etməmisən. Etsən daha yaxşı olardı. Məsələn deyirəm ki, Hava soyuqdur. Sən koftavu geyinməli idin. Yəni geyinsə yaxşı olacaqdı. Amma etməmsən. Bəs should not have nədir? Have, ə, das, ə, should not have inkarlığındır. Should have-in inkarlığı nə formadadır? Tam should have-in əksidir. Yəni ki, ə, you should not have eaten so many sweets. Yemisen, amma etməməli idin. Deməli should have-dən It saidin daha yaxşı olardı. Shouldn't tərəfdə isə etməsəydin daha yaxşı olardı. Məsəl üçün deyirəm ki, hava çox istidir, gələk raketivi geyinməyərdin. Yəni geyinmisən, amma geyinmə, geyinməsən daha yaxşı olardı. Formasında düzəli. Demək, should have-nə shouldn't have bir-birinin tam əksidir. İndi isə gəlin could have formamızdan danışaq. Could have formamız nədir? Bir vəziyyətin reallaşması ehtimalı vardı amma olmadı. Reallaşmadı demək üçün istifadə edirik. Məsəl üçün, Tim climbed the tree to save the cat. He could have fallen down. Dirəyəm ki, Tim dırmaqda ağaca pişik şey xilas etmək üçün o yıxıla bilərdi. Görürsünüz, burada ə, yəni bir hadisə ola bilərdi, yəni amma reallaşmayıb, yəni yıxılmayıb, amma yıxıla bilərdi. Bir ehtimal var burada. Ən əsası istəyirəm ki, should have-dən could have-in bir-birindən fərqini izah edim. Gəlin iki nümunəyə baxaq. You should have studied for the exam. Sən imtahana hazırlaşmalı idin. Bu nə deməkdir? Bu o deməkdir ki, imtahana hazırlaşmalı idin, amma hazırlaşmadın. İmtahana hazırlaşmaq lazımlı bir şeydir, amma sən etməmisən. Yəni bu sənin gərəkli idi. Onsa bir şud müdafiəni keçəndə biz də bu halda ətrafı məlumat vermişdik ki, şudla ought nəyisə gərəkliyini, vacibliyini yox, amma gərəkliyini, lazımlılığını bildirir. İndi burada da you should have studied for the exam, sən imtahanı hazırlamağlıydın. Amma etməmisən. Lazımlıdı, amma etmədin. İndi you could-la baxaq ifadəmizə. You could have passed the exam. Sən imtahanından keçə bilərdin amma keçməməsən. Deməli, bu cümləmizdə də nəyi ifadə edir? De Məsələn, deduction var burada. Deduction nədir? Mus ola bilər mənasını verir bu arada. Deduction, yəni e etməlidin, amma etmədin. E keçə bilərdin. Yəni bir ehtimal var da, amma hazırlaşmamısan, keçməməsən. Bir ehtimal var, deduction var mənasında əta ə e, qəbulda da e, belə bir testlər çox düşür ki, bizə should have-dən could have var. Bunu da tapmaq bizim öz öhdəliyimizə düşür ki, biz bunları bir-birindən seçək. Deməli, should have nədir? Should have bir şeyin gərəkliyi, could have də isə bir ehtimal var. Ehtimala görə bir-birindən seçməliyik. Gəlin aşağıdakı nümunələrimizə də baxaq. I haven't seen her for a week, so I don't know her exam result. She could have passed the exam. Deyirəm ki, mən onu Bir həftədir ki görməmişəm. Belə ki mən onun imtahan nəticəsini bilmirəm. O imtahandan keçmiş olmalıdır. Baxın gördüz bir ehtimal var, dəqiq deyil. I told her many times that she needed to study hard for the exam. Mən sən dəfələrlə demişəm ki, sən imtahana çox səylə hazırlaşmalsan. But she uh, didn't listen to me. Amma sən məni eşitmədin. She could have passed the exam. Od uh, deməli o imtahandan kəsilmiş olmaz. Demə hazırlaşmayıbsa, imtahandan kəsilmiş olmalıdır. Gördünüz, yenə də burada bir ehtimal var. İndi isə mənim ən çox sevdiyim ə, həm modal fel, həm də bu modal felin bitmişidir. Gəlin 1-ci nömrədə təkrar olsun deyə nid modal feili haqqında sizə bir ə, şifahi məlumat verim. Nid modal feili Neyi bildirirdi? Lazımlılığı, ehtiyacı bildirirdi. Nid modal felini tapmaq üçün mən sizə məsləhət görərdim ki, mastan onu əvəz eləyin. Əgər nid modal felinin yerinə mastı qoya biliriksə, o zaman o modal feldir. Əgər nid mastla əvəz eləyə bilmiriksə, o zaman əsas feldir. Bu da mənim sizə verdiyim bir ipucu olsun. Yəni bu nə demək idi? Nədə mastdan sonra yalnız biz fel işlədə bilirsə, nid modal felindən sonra ancaq fel işində bilirik. Necə masta s əlavə bilib, masts eləyə bilmiriksə, nidə də s əlavə eləyə bilmərik. Necə mastdan sonra tu işlədə bilmiriksə, deməli niddən də sonra tu işlədə bilmirik. Masa necə inkarlığı özünə atırırsa, masts eləyiriksə, nidə də inkarlığın özündən düzəldirik. Masal sualı necə özü ilə verilirsə, nidin də sualı özü ilə verilir. Amma nə zaman nidin yerinə Hər hansı bir feili, məsəl üçün go felini qoya bilərsə, o zaman o əsas feldir. Gəlin bir iki dənə nümunə deyim sizə. Ən çox asan bir nümunə ilə gedəcəm. I need go. I must go. Gördünüz, əvəz eləyə bilərəm. I needed go, I mustn't go. İndi də bir nümunəmizə deyirəm. I need to go. I must to go deyə bilmirəm ki, deməli o mudaf fel deyil, o artıq əsas feldir. She needs to go she şey, musts deyə bilmirəm ki. Deməli artıq o modal fel deyil. Və ya eee do you need help deyə bilmirəm ki. Do you must help. Yəni ə, biz must sualını do ilə verə bilmirik ki, deməli orada o əsas feldir. Deməli need modal felini əsas felindən bir-birindən fərqləndirmək üçün nə etməliyik? Must qoyun yerinə, əgər qoya bilirsinizsə, modal fel qoya bilmirisə asls feldir. İndi isə need modal felinin bitmişi. Çox sevirəm need modal felinin bitmişini. Need modal felilə də bayaqki modal fellərimiz kimi need üstəgəl üstə uh, have üstəgəl uh, participle 2-miz, yəni verb 3-ümüzdən düzəlir. Ehtiyac yox idi. Gəlin bir-iki dənə misal deyim sizə. Baxın, gəlirsiniz evə və görürsünüz ki, mən gülləri sulanmışam və hava yağışlıdır. Siz də mənə deyirsiniz ki, Gerek gülləri sulamaya aidın. Çünki yağış yağar. Yəni etmişəm, amma gərək yox idi. Ehtiyac yox idi, çünki hava yağışlıdır. Məsəl üçün deyirəm ki, you needn't have done the washing up. Sən, ə, deməli, qablar ə, qabları yumamamalı idin. Ehtiyac yox idi. You needn't to, ə, to do washing up, yəni ehtiyac yox idi. Etməməli idin. Çünki məsəl üçün paltar qabyan maşın var. Sən əlindən yumamalı idin. Və gəlmisiniz, görmüsünüz ki, ə, başqa bir nümunə deyə ağlımıza bir dənə nümunə gəlsin. Gəlmisiniz, görmürsünüz ki, mən ev tapşırıqlarını etmişəm. Və ya gəlin elə videomuz haqqında misal çəkək. Siz gəlirsiniz, görürsünüz ki, mən nid modau feli haqqında bir e, video çəkmişəm. Siz də mənə deyirsiniz ki, video çəkmisən, amma etməməli idin, çünki mənim başqa bir videom var idi. Yəni bunu etmişəm, amma etməməlidim, çünki artıq gərək değildi, var artıq bu. E, amma etmişəm. Demə indi isə gəlin əvvəldən bir daha təkrarlayaq. Deməli, must have needed bir şeyin ə, olduğuna əmin isə. İnkarı nə idi? Could have inkarı idi və ya that couldn't have və ya can't have inkarı idi. Bu bu nə idi? Bir şeyin olmadığını əmin isə. Sonra bəs şu ə, daha doğrusu. Deməli, may may və could have needed bir şeyin varlığına az əminiksə, varlığından tam olaraq əmin deyilsə. Bunun inkarında varlığının olmadığını tam əmin deyilsə. Should have bir şeyin gərəkliyi, shouldn't have bir şeyin gərək olmadığını, could have isə bir ehtimal reallaşmayan olan hərəkətlər, yəni reallıq olmayan bir hərəkətləri bildirir. Nidhave isə ehtiyac olmayan hərəkətlərimizi bildirir. Amma etmiş olduğumuz, amma ehtiyac olmadığı, olmayan hərəkətlərimizi bildirir. Ümidvaram ki, videomuz sizin üçün modal felərin bitmişini öyrənməyə az da olsa kömək etdi. İnşallah gələndərsərlərimizdə görsənədək